آسيا. Dediklərimi başa düşdün, hə? Mənim Daşkətdə biraz işim var. Onları qutarıb gələcəm. Yaxşı. Bunu da apar evə qoy. Yaxşı. Sonra qızlara xəbər ver ki, narahat olmasınlar. Bəs mən kimlə gedəcəm? Ay Allah. Bayaqdan sənə nə deyirəm? Sən tək deyilsən axı. Həlimə bacınla gedəcəksən. Başqa sözün yoxdur ki. Çantadan da müğayyət ol. Diqqətli ol. Əşyalar fransız məhsullarıdır. Yaxşı, gedək. Sən avtobusa mindirim ki, rahat getməyindən arxayın olum. Gedək, qızım. Yaxşı. Ağıllı balam. Ay. Anacan. Sənin burada nə işin var? Nə vaxt gəlmisən? Məni qorxutdun. Nigar. Ay. Səhər tezdən gəlmişəm. Niyə belə tez gəlmisən? Kimsə xətrinə dəyməyib ki? Yox. Mənim xətrimə kim dəyəcək? Bu Hənifəgildə heç yata bilmirdim. Gecə dəhşətli yuxular gördüm. Evdə heç olmasa, qısa müddətli də olsa, mürgüləyə bilirəm. Mən də eyni vəziyyətdəyim, anacan. Yaxşı, anacan, sən rahat otur. Mən də gedim səhər yeməyə hazırlayım, yaxşı? Yaxşı, qızım, yaxşı. Gəl, qızım. Salam, atacan. Salam, gözəl qızım. Gəl, gedək, yemək yiyək. Yaxşı. Nənəcan. Salam, anacan. Salam, ağlı salam, balam. Hər şey yaxşıdır, ana. Narahat olma, oğlum, rahat gəldim. Mənim gözəl nənəm, sən elə çox istəyirəm, qızım. Gözəl nəvəm. Nənəcan, bugün məktəbimizdə şənlik var. Böyük konsert olacaq, sən də gələrsən. Ay, mənim orada nə işim var, qızım? Nə olar, gedək də. Qoca adamam, konsertə gedəcəm. Sən min cavana dəyərsən, nənə. Ana, yaxşı, qoy sən anacan, deyən olsun. Get konsertə, gedin birlikdə eylənin. Sonra nə vaxt desəz, arxanınca maşın göndərəm. Anacan, düz deyir, gedin. Hə, gedin. Ura! Yaxşı, gedərəm. Gələm, mən də yemək yiyəm. Yaxşı. Qızım, Leyla hələ gəlməyib? Birazdan gəlməlidir. Sən ondan ciddi danış. Həftədə cəmi 2 gün dincələ bilir. Qoy yatsın, yorğunluğu çıxsın. Yaxşı, narahat olmanıcə. Çox sağ ol, qızım. Dəyməz ona. Yaxşı.
Salam əleyküm. Əleyküm. Evim o tərəfdədir. Yaxşı. Ev üç otaqlıdır. Hər cür şəraiti var. İsti suyu, soyuq suyu, hər şey var. Televizor, soyuducusu da var. Haradadır? Bu tərəfdə. Buyurun, keçin. İndi hara? Üçüncü mərtəbəyə çıxacaq. Buyurun, keçin. Bu da dediyim mənzil. Çox sağ olun. Evdə hər şərait var. Rahat yaşaya bilərsiniz. Buyurun. Çox sağ olun. Bu da evin açarı. Çox sağ olun. Xeyirli olsun. Siz sağ olun. Bağışlayın, görmədim. Bu da çəntəniz. Eybi yox, heç nə olmaz. Ehtiyatlı olun. Çox sağ olun. Yaxşı, oğlum. Özüm sənə zəng eləyəcəm. Oldu, anacan. Hələlik.
Işıqfora çatmamış. Zəhmət olmasa saxlaya bilərsiniz. Burada? Hə, burada. Hı-hı. Gəl gedək nənəcan. Mənim gözəl balam. Yavaş, yavaş. Şənlik maraqlı keçdi. Ürəyim açıldı. Yaxşı ki, səndən gəldim. Nənəcan, bugün dərsdə çox gülməli hadisə oldu. Gəl sənə danışım. Nə oldu? Şəhla telefonunda oyun oynayırdı. Doğrudan? Sonra da müəllim onu görüb, telefonu onun əlindən aldı. Nə danışırsan? Amma müəllim mənim telefonla oynadığımı qətiyyən görmədi. Vay, sən də dərsdə telefonla oynama ha, qızım, yaxşı? Yoxsa səni də sinifdən çıxararlar. Bağışda, nənəcan. Ay, gözəl qızım. Artıq dərsdə oynamaram. Telefondan az istifadə elə. Ancaq lazım olanda. Bəlkə gedək dondurma yiyək, hə? Bu soyuqda dondurma olar, qızım. Yaxşı da, nənə, olar. Yaxşı, gedək, qızım, gedək. Bax belə, nənəcan. Alo? Hə, şənliyi qutarıb. Yox, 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 hələ gəlməyin. Nənəmlə alış-verişə getmək istəyirik. Yaxşı. Lazım olanda atama deyəcəm. Yaxşı. Kimdir? Həmzə qardaşdır. Deyir, gəlib sizi evə aparım. Vay. Ona de ki, bir saatdan sonra gəlib aparsın. Yaxşı da, nənəcan. Gəl səndən gedək, yavaş-yavaş alış-veriş eləyək. Sonra isə özümüz taksi ilə qayıdarıq. Yaxşı, gedək bir şopping eləyək. Ay, məni müasir, nənəm. Heç olmasa sözü düz dedin. Hə, düz dedin. Şopingə gedək, nənəcan. Hə, gedək şopingə. Onda getdik. Yaxşı, yaxşı gedək. Gedək, ay, qızım. Ay, mənim gözəl nənəm. Gedək, qızım, gəl.
Çingiz. Allah yenə bizi qarşılaşdırdı. Bəli, sənətləri təqdim eləməlisiniz. Amma əvvəlcə onun özünü görməlisiniz. Sizə mütləq zəng eləyəcəm, hə? Hə, elə ora getməlisiniz. Bağışlayın. Məni tanımadınız, hə? Sonra zəng eləyərəm, yaxşı? Biz tanışıq? Hə, tanış idik. Bağışlayın, amma yadıma düşmədiniz. Amma mən sizi yaxşı xatırlayıram. Əvvəllər Hafizə xalanın evində yaşayırdım. Onda Nadir qardaşın hələ uşağı yox idi. Yadınızdadır? Həmin vaxtlarda görüşmüşdük. Ha, bir dəqiqə. Ha, bildim. Onda siz xalanın başçısı qızısınız. Elədir ki, var. Görün, nə qədər vaxt keçib. Nə yaxşı məni tanıdınız, ha? Amma mən o günlərin hər anını xatırlayıram. Hətta bir saniyəsi belə heç biri yaddaşımdan silinmir. Ha, başa düşdüm. Yaxşı, mən gedim. Sizlə yenidən görüşməyimə şad oldum. Bəlkə yenə görüşə bilərik. Xalanız gilə getsəz, məndən salam deyərsiz. Bağışlayın, xalam mənim Daşkənddə olduğumu bilməməlidir. Çingiz bəy, mənə sizin köməyiniz lazımdır. Dərslərini eləyirsən, qızım? Hə, anacan. Götür, şərbət iç. Çox sağ ol. Ana! Hə, canım. Nənəmin Zülfiyyatda qızı olub. Oy! Oy! Ay, Allah, əlimdən düşdü. Ay, qızım, bu söz ardan çıxdı, hə? Bugün nənəmlə şənlikdən çıxdıq. Hı hı. Sonra dükana getdik. Nənəmin keyfi yaxşı idi. Çox sevinirdi. Birlikdə dükana girdik. Birdən nənəmin qanı qaraldı. Mənə dedi ki, paltar seçim. Sonra birdən kimisə görüb dedi ki, Zülfiyyəyə bax. Mən təəccübləndim. Zülfiyyənin kim olduğunu soruşanda isə, Zülfiyyəni tanımırsan deyə soruşub, nənəm güldü. Oy. Sonra satıcıdan hamilə qadınlar üçün olan bölmənin yerini soruşdu. Satıcı da mənə baxdı. Mən çox utandım, ana. Utandığımdan yerə girdim. Bilirsən, qızın, nənən çox qocalıb. Qoca adamlarda isə adətən belə şeylər olur. Məncə Zülfiyyə nənənin bacılarından hansısa birinin adı olub. Hansı birinin adıydı, mənim dəqiq yadımda deyil, qızım. Nəsə, sən fikir vermə, dəstərinlə məşğul ol. Sonra qiymətlərin aşağı düşər. Yaxşı? Yaxşı, anacan. Oh. Anacan! Hə, qızım. Mənim qovluğumu görməmisən? Yox, görməmişəm. Bəlkə dolaba baxasan. Şopinqə gedək, nənəcan? Hə, gedək şopinqə. Yaxşı-yaxşı gezək. Söz verdim axı. Teymur. Bəli, buyurun. Bugün növbədə sənsən, yadındadır? Hə, yadındadır. Son müştəriyə nəzarət eləmək, kafeni bağlamaq və hər şeyi yığışdırmaq yadından çıxmasın. Baş üstə. Mühafizəçiyə deməyi də unutma. Yaxşı, özünüzdən müğayət olun. Sən də, əzizim. Çox sağ olun.
Nadir əzizim, bu işə son qoymaq lazımdır. Oh, anam bugün Arzuya yenə Zülfiyə haqqında danışıb. Hardan yadına düşüb axı? Bilmirəm, nəsə bir tədbir görmək lazımdır. Mən neyniyim axı? İndi bütün gün oturub anamın sözlərini güdməliyəm. Bəs evə, ailəyə kim baxsın? Görmürsən ki, onun ciddi problemləri var. Ananda bu dəqiqə demensiya xəstəliyi başlayır. Bir baxış ona kifayətdir ki, hər şey yadından çıxsın. Bir kəlmə sözsə, əksinə hər şeyi yadına sala bilər. Ananı müalicə eləmək lazımdır, Nadir. Yaxşı eləyərik. Əgər indidən müalicəyə başlamasaq, onun xəstəliyi daha da ağırlaşacaq. Nəticədə yaddaşını tamam itirə bilər. Onu müalicə eləyərik. Sadəcə yaxşı bir həkim tapmaq lazımdır. Əgər vaxtın yoxdursa, qoy mən məşğul olum. Özüm ona yaxşı həkim taparam. Amma əsas odur ki, bu işlə məşğul olmağımı icazə ver. Yaxşı, razıyam. Salam. Ay, salam. Bağışlayın, sizi narahat elədim. Hər şey yaxşıdır. Əgər vaxtınız varsa, haradasa oturub danışa bilərik. Sizə sözüm var. Olar? Yaxşı. Buyurun. Gedək. Müəlliminiz də, ana dediyiniz qadın da sizdən istifadə eləyib. Yoxsa elə deyil. Məndən nə istəyirsiniz? Onu deyin. Belə boş söhbətlərə mənim vaxtım yoxdur, düz başa düşün. Nadir qardaşınızdan qisas almaq istəyirsiniz?
Necə? Qisas almaq? Hə, mən sadəcə qisas almaq istəyirəm. Bura baxın, axı siz kimsiniz? Siz mənim gördüyüm o sakit və səbirli qız deyilsiniz. O qız artıq yoxdur. Mənim səbir kəsəm çoxdan dolub daşıb. Beləcə sakit oturub, gözləyə bilmərəm. Sabah üçün nəsə eləmək lazımdır. Yaxşı. Onda mənə deyin görəm. Sizin fikriniz nədir? Hafizə xalanı, oğlunu və gəlinini məhv eləmək istəyirəm. Pis deyil. Bəs bunu necə eləyəcəksiniz? Sizin köməyinizlə. Mən haqqın tərəfində olmaq istəyirəm. Bilirsiniz, mənim əlimdən dəyərli bir şeyimi alıblar. Sizsə... Yeri gəlmişkən, siz niyə uzaq ərazilərdə təşkil olunmuş ziyafətlərin heç birinə getmirsiniz? Neçə ildir işləyirsiniz, bir dəfə də olsun İtaliyaya getməmsiniz. Avropanın hər hansı bir ölkəsinə heç ayağınız da dəyməyib. Hətta mənim kimi bütün ömrünü kənddə keçirən bir qadın Fransaya gedib gəlib. Sizinsə getdiyiniz ən uzaq şəhər Bişkekdir. Bəlkə mən düz demirəm. Bilirəm ki, bütün bunlar Nadirin günahıdır. Elə anası da ona həmişə deyirdi ki, Çingizin ipini boş buraxma, yoxsa əlindən bir dəfəlik qaçıb gedər. Göründüyü kimi, siz bu ailənin uğursuz bataqlığının içində ilişib qalmışsınız. Bütün bunları hardan bilirsiniz? Müəllimim yaxşı olub deyək. Pul, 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 pul. Bütün problemlərin açarı puldur. Sizcə bunu kim deyib, bilirsiniz? Əgər səfirliyin xadiməsinə belə pul versən, hər şey danışar. Xahiş eləyirəm, mənə diqqətlə qulaq asın. Sizdən çox şey istəmirəm. Sadəcə sizin münasibətinizlə maraqlandım, vəssalam. Mən hər şeyi yaxşıca planlaşdırmışam. Necə? Necə? Deməli, əməli başlı plan qurmuşsunuz? Yəni, hər şeyi yaxşıca planlaşdırmışsınız. Çox incə şəkildə. Ha, bax bu, mənim xoşuma gəldi. Sizə fikrimi tezliklə deyəcəm. Əla. Salam əleyküm, buyurun. Əleyküm salam, bunu sizə göndəriblər. Buyurun. Çox sağ olun. Dəyməz. Hənifə bacı, sizə gül gəlib, amma kimin göndərdiyini demədilər. Yaxşı, çox sağ olun, gedə bilərsən. Yaxşı.
Salam. Salam. Kızlarım necədir? Yaxşıdılar. Oxuyurlar. Məndə də hər şey yaxşıdır. Yolun buradan keçirdi. Hı-hı. Boşandığımız günü qeyd eləmək çox vacibdir. Nə? Axı, sən nə danışırsan, Hənifə? Əgər belə xoşun gəlirsə, o günü özün qeyd elə. Hər dəfə gül göndərdiyinə görə, yəqin ki, sənin üçün çox xoşbəxt gündür. Gül? Nə gül? Mən sənə heç vaxt gül göndərməmişəm, Hənifə. Bəs onda, əlamətdar günlərdə mənə kim gül göndərir? Hənifə! Hənifə! Ziba, bura gəl. Bəli, Hənifə bacı. Bu güllər sənindir. Doğrudan mənimdir. Hı-hı. Götür. Apar öz otağına qoy. Çox gözəl ətri var. Yaxşı, get. Oldu. Dilbər, necəsən? Salam, bacı. Sən necəsən? Yaxşıyam, çox sağ ol. O gün anamı evimə gətirdim. Yenə səhər durub öz evinə gedib. Yenə? Hı-hı. Məncə anam artıq başqasının evində qala bilmir. Ola bilər. Dilbər, bugün yenə kimsə gül göndərib. Doğrudan? Bəlkə sənin gizli aşığın var, bacı, hə? Yox, ay bacı. Amma bu çox vacib məsələdir. Hə, çox vacibdir. Dünya miqyasında baş verən hadisələr arasında ən zirvədə olan hadisədir. Sən də hər şeyi zarafata salırsan, ha? Həmişəki kimi. Güya məni tanımırsan, bacı. Niyə tanımıram? Nəysə, bacıcam. Bəlkə bugün hamımız ailəvi şəkildə bir yerə yığışaq. Çoxdandır ki, birlikdə oturmamışıq. Mən həmişə hazıram. Nə vaxt deyirsən, gedək. Yaxşı, onda mən işdən çıxanda gələrsən. Yaxşı. Hələlik. Sağ ol. Bağışlayın, biz o stolda oturmuşduq. Orada bir əşyam qalıb, görməmişsiniz, hə? Nə qalıb ki? Qovluq? Hə, qovluq. Yox, mən qovluq görməmişəm. Ay, necə yəni? Qovluq sözünü özünüz dediniz axı. Hə, zarafat eləyirəm. Götürün qovluğunuzu, buyurun.
Çox sağ olun. Dəyməz. Yaxşı, sağ olun. Serial Space televiziyasından sifariş ilə dublaj olunub.